Salam aleyküm qaqaş. Aleyküm salam qaqa. Qaqaş sən üzün mənə tanış gəlir sözün açığı. Sən Lənkərandan deyilsən. Hə, Lənkərandanam bura. Qaqaş sən məncə talış idi, hə? Bilsən necə? Sözün açığı o dili başa düşmürəm. Amma ki, belə də... Votdaş lala, toloşnim, əzvoni dərəstənim. Patoşu banışdəyədim, votanabay uşqonabi. Dadan toluş, nanan toluş, avun nəbin çama divuş. Təkayna badi buş, nüşün bakom çavun qabi. Ucatolla Məmmədov, xudur rahmat bu qafı.